Qışı hazırlığı iş axtaran və işsiz şəxslərin məşğulluq imkanlarının genişləndirilməsi məqsədilə həyata keçirilən aktiv məşğulluq tədbirlərindən biridir. Bu məşğulluq tədbiri vasitəsilə peşəsi, ixtisası olmayan və işə düzəlməkdə çətinlik çəkən şəxslər seçdikləri peşə istiqamətləri üzrə hazırlıq kurslarına cəlb olunurlar. Bəzən ixtisasımızı və ya peşəmizi dəyişərək yeni sahədə təhsil almaq və işləmək arzusunda oluruq. Bunun üçün Dövlət Məşğulluq Agentliyi iş axtaranları peşə hazırlıq və işlə təmin edir. Qəhrəmanımız 25 yaşlı Rəsul Muradov Maliyyə İqtisad Kollecinin vergi və vergi tutma ixtisasını bitirsə də yeni peşəyə yiyələnmək istəyib. Məşğulluğa müraciət etdim və onlar mənə bir neçə kursu təklif etdilər və mən xəritə çəkmə üzrə mütəxəssis olaraq bu kursu seçdim. Təhsilim vergi və vergi tutma olsa belə, yəni mənim marağım xəritələrə, xəritə çəkməyə olduğuna görə mənə bu kurs təklifi gəldikdə özüm məqsədimə daha uyğun bilərək bu kursu seçdim və hal-hazırda təhsil alıram. Təhsilimi bitirdikdən sonra da xəritə çəkmə üzrə mütəxəssis olaraq işimi başlayıb davam etdirəcəm. Peşə hazırlıq kursları agentliyin tabiliyində fəaliyyət göstərən mərkəzlərdə və adam başına maliyyələşmə prinsipi əsasında kursların təşkili üçün müraciət edən tədris müəssisələrində həyata keçirilir. Peşə hazırlığının təşkil üçün müraciət edən tədris müəssisələrinin müraciətləri hər ay müsabiqə komissiyası tərəfindən qiymətləndirilir və əməkdaşlıq üçün məqsədə uyğun hesab edilən tədris müəssisələri ilə əməkdaşlığa başlanılır. Əməkdaşlıq çərçivəsində 2358 işsiz şəxs peşə hazırlığı kurslarına cəlb olmuşdur. Peşə hazırlığına müraciət etmək istəyən iş axtaran işsiz şəxslər yaşadıkları ərazi üzrə regional məşğulluq filiallarına və yaxud da ki dost mərkəzlərinə müraciət edə bilərlər. Onu da qeyd edək ki, hazırda 175 sahə üzrə peşə hazırlığı həyata keçirilir. Daimi olaraq bu istiqamətdə araşdırmalar aparılır, yeni aktual istiqamətlər də siyahıya əlavə olunur. Xatırladaq ki, peşə hazırlığına müraciət etmək istəyən şəxslər yaşadıkları ərazi üzrə regional məşğulluq filiallarına və yaxud da ki dost mərkəzlərinə müraciət edə bilərlər. Ülviyə Qarayeva, Şəhriyar Dövlətov, ATV.